Axşamınız xeyir olsun. Efirdə Azərbaycan Televiziyasının xəbərlər redaksiyasının saat 19-a hazırladığı buraxılışdır. Studiyada Əfsanə Mehdiyevadır. Əvvəlcə anonslarla tanış olaq, daha sonra ətraflı. Ermənistan tərəfi növbəti dəfə təxribat əlatdı. Bu dəfə Ağdamda yerləşən mövqələrimiz 28 dəfə atəşə tutuldu. Göranboyda kənd yollarının yenidən qurulması 6 yaşayış məntəqəsinə gediş-gəlişi rahatlaşdıracaq. Saatlıda taxıl sahələrində mövsümü becərmə işləri başladı. Bəs fermerlərin narazı qaldıqları məqamlar nədir? Xəzərdə balıqlar kəskin azalıb, səbəblərini region xəbərlərindən biləcəksiniz. Sabah ölkə ərazisində hava yağıntılı olacaq, hətta bəzi yerlərdə qar da yağacaq. İndi isə daha ətraflı. Buraxılışımızın ilk xəbəri Ağdamdan gəldi. Mövqələrimiz 28 dəfə atəşə tutulub. Gecədən səhər saatlarına dək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstənin üzvləri Ağdam rayonunun Çuxur, Məhlə, Qurdlar, Xıdırlı, Qaradağlı və Qasımlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrimizi müxtəlif çaplı silahlardan fasilələrlə atəşə tutub. Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir ki, bu istiqamətlərdə təxribatların qarşısını almaq məqsədi ilə Azərbaycan ordusu bölmələri tərəfindən cavab tədbirləri görülüb. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Müdafiə Nazirliyinin digər məlumatında isə qeyd olunur ki, Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində güya gərginliyin yaranması barədə Ermənistan sosial şəbəkələrində yayılan xəbərlərin heç bir əsası yoxdur və təxribat xarakteri daşıyır. Hazırda bütün istiqamətlərdə vəziyyət sabitdir və ordumuzun bölmələrinin nəzarətindədir. Erməni tərəfinin bu cür təxribat xarakterli xəbərlər yayılması başa düşüləndir. 44 günlük müharibədəki məğlubiyyəti qarşı tərəf hələ də həzm eləyə bilməyib. İndi artıq tarixə düşən qələbənin qəhrəmanlarından birindən danışacağıq. Emin Nəzərovdan. Ayın 26-sında bizimlə danışdı. Ondan sonra o müharibəyə gedəndən sonra 44 günlük müharibədə o iştirak eləsə də mən onun harada olduğunu bilmədik. Anası necə çox istəyirdisə o torpağı da elə çox istəyirdi. Bəli, Emin Nəzərov vətənə bağlıydı. Uşaqlıqdan yurduna sevgi ilə böyümüşdü. Elə bu istək də hərb sənətini seçməsində başlıca rol oynayır. Həqiqi hərbi xidmətə başa vurduqdan sonra müddətdən artıq hərbi qulluqçu kimi orduda qalıb xidmət edir. Vətən müharibəsi başlayan gün silaha sarılıb döyüşlərə atılır. Murovdağda strateji yüksəkliklərin erməni tapdağından azad edilməsində şücaət göstərir. Kəlbəcər rayon istiqamətində şərti adı üç təpələr olan ərazidə şəhadətə yüksəlir. Mənim oğlum Emin iç postu Kəlbəcərdə o alıb. Çox qəhrəmandı. Sağ olsun bizim prezidentimizi, şəhidlərimizin qanını yerdə qoymadı qala. Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin. Emin Nəzərov 1992-ci il fevralın 20-sində Salyanın 2-ci Varlı kəndində anadan olub. Yaxınları onun haqqında danışanda kədərlənsələr də vətən uğrunda canını fəda etdiyi üçün qürur duyurlar. Qardaşımla fəxr eləyirəm ki, mənim qardaşım vətən uğrunda gedib və torpaq alıb, post alıb. 60 erməni məhv eləyib mənim qardaşım. Çox heyf, evladların seçmədi, o vətən uğrunda şəhid olmağı seçdi. O az müddətdə də tanısam, Emin çox iyi qəhrəman oğlu idi. Onun haqqında pis heç bir şey xatırlamaq olmur. Emin Nəzərov sentyabrın 30-unda şəhidlik zirvəsini ucalıb. Nəşi ölümündən 70 gün sonra döyüş meydanından çıxarılaraq uğrunda canını qurban verdiyi vətən torpağına tapşırılıb. Döyüşlərdə göstərdiyi şücaətə görə dövlət başçısının sərəncamları ilə Kəlbəcərin azad olmasına görə vətən uğrunda cəsur döyüşçü medalları ilə təltif edilib. Şahin Həsənov, Ədiqə Mustafayeva, Günel Habilqızı, Cavid İsmail, ASTV Xəbər. Allah bütün şəhidlərə rəhmət eləsin. Onların özləri qədər anaları da qəhrəmandır. Ən əziz dəyərlərini torpağa qıya bildikləri üçün. Buraxılışımıza müharibə zamanı atəşə məruz qalan Göranboy rayonunda kənd yollarının yenidən qurulması xəbəri ilə davam edirik. Yolların yenidən qurulması ilə 6 yaşayış məntəqəsinə gediş-gəliş rahatlaşacaq. Bunlar hansı yollardır? Hansı kəndlərin yollardır? Tikinti işləri nə zaman bitəcək? Bütün bu sualların cavabı Xaliq Qurbanlının reportajında. Bizim kəndimiz hələ Çar Rusiyasının vaxtından, Sovet hökumətinin vaxtından bizim
yolumuz olmuyor. Yağışla diyeğinde biz hiç maşın lazım idi ki buğz eləsin aparsın. Düzqışlaq kənd sakinlərinin yol sarıdan qarşılaşdıqları çətinlik Dəli Məmmətli, Düzqışdaq, Baxçakürt, Dəyirmanlar, Azad, Nizami avtomobil yolunun inşası ilə aradan qalxacaq. Yol dövlət başçısının sərəncamı ilə əsaslı təmir edilir. Hazırda yolun yatağı hazırlanır. Layihəyə əsasən avtomobil yolu 4-cü texniki dərəcəyə uyğun tikilir. Bu ərazi kənd təsərrüfatı üzrə ixtisaslaşmışdı. Məsələn, bizə bu gələn gedən bu ağır tonlajlı maşınlar demək, nəqliyyatlar çətindən gəlib gedirdi. Yollarımızda problem idi. Dəli Məmmədli şəhəri ilə yanaşı 5 yaşayış məntəqəsini birləşdirəcək yol ilin sonuna qədər hazır olacaq. Bu da əhalinin rahatlığını təmin etməklə bərabər, onların maliyyə imkanlarının yaxşılaşmasına da yardımcı olacaq. Belə ki, istehsal etdikləri kənd təsərrüfatı məhsullarını itkisiz, vaxtında bazarlara çıxara biləcəklər. Nəinki bu kənd, bizim bu ətraf kəndlər asfalt üzü görmüyüb. Yəni, düzgün yol üzü görmüyüblər. İndi şükür olsun Allahın böyüklüyünə ki, gözəl yol çəkilir. Və bu yolda mədəniyyətimizin daha da inkişafına, iqtisadiyyatımızın inkişafına böyük təsir göstərəcək. Yeni çəkilən yol görən boyun məhz bu yaşayış məntəqələrinin sosial iqtisadi eləcə də mədəni həyatına öz tövbəsini verməklə yanaşı 5 kənddə kənd təsərrüfatı ilə məşğul olan əhalinin rifah halının daha da yaxşılaşdırılmasına imkan yaradacaq. Qeyd edək ki, layihənin icrası ilə əlaqədar 3 milyonu Respublika Prezidentinin ehtiyat fondundan olmaqla ümumilikdə 6,6 milyon manat vəsait ayrılıb. Xaliq Qurbanlı, Fuad Quliyev, Mümtaz Xəlilzadə, ATV Xəbər. Saltdansa təsərrüfatla bağlıdır xəbərimiz. Taxıl sahələrində mövsümü becərmə işləri başlayıb. Fermerlər məhsuldarlığın bol olması üçün səylə çalışsalar da narazı qaldıqları məsələlər də var. Torpaq isindicə əkin sahələrində mövsümü işlər başlayır. Misal üçün, olduğumuz taxıl sahəsinə gübrə verilir. Növbəti mərhələdə isə suvarılması həyata keçiriləcək. Saatlının Qaralar kənd sakini Ələsgər Əhmədov bu il 115 hektar sahədə taxıl əkib. Əsasən də buğdanın qızılgül sortunu. Artıq sahələrdə ilk becərməyə də başlayıb. Hazırda əkin yerlərinə karbamit gübrəsi verir. İki dəfə bu sahədə suvarma gedib, yağış olmadığı üçün çıxış suyu verilib, təxminən bir ay bundan qabaqda ikinci su gördük ki, yağış olmadığı üçün ikinci su verilib, karbamit gübrəsi bura hektara 2-3 kilogram verilib. Ümumiyyətlə, taxıl zəmlərindən bol məhsul əldə etmək üçün aqrotexniki tələblərə əməl edilməlidir. Əvvəlcə, şum vaxtında və keyfiyyətdə aparılmalıdır. Alaq otlarına qarşı mübarizə görülməlidir. Səpin vaxtında aparılmalı və toxumun keyfiyyətinə diqqət edilməlidir. Bundan əlavə, mövsüm ərzində gübrə bir dəfəyə yox, bir neçə mərhələdə verilməlidir. Yaxşı olar ki, 300 kilonu 150 ilə 150 iki dəfəyə verəsən. 150-ni eləsən verəsən fevralın əvvəlində, bir 150-sini verəsən martın ortalarında, axırında. Bax, o daha yaxşı olar. Torpağın münbitliyindən asılıdır. Münbit torpağa o 200-250 kilo da çatar. Amma zəif torpağa ən azı gərək 300 kilo verəsən ki, o məhsul, ondan yaxşı məhsul alasan. Bitki. Həmin qidanın, dediyim azotun deyək ki, müəyyən hissəsini torpaqdan alır, qalan hissəsində məhlul halında verilən o kübrədən alır. Hazırda taxıl sahələrində bitki çollanma fazasındadır. Mütəxəssislər deyir ki, bu mərhələdə gübrənin verilməsi vacib amildir. Amma gübrənin bu ilki qiyməti heç də fermerlərin ürəyincə deyil. Çünki azotun qiymətində 2 dəfəyə yaxın artım var. Keçənləri almışıq 1 tonun 530 manata, hazırda alacaq 1300 manata. Karbamit kübrəsi real öz qiymətində keçənlərdə 500 manata qalıb 1 tonu, bu ildə 500 manata. Çünki o sumqayta istehsal olunur. Əgər 300 manata, 350 manata taxıl alınacaqsa, taxıl satışı olacaqsa, 2022-ci ildə söhbət gedir. 2023-cü ildə taxıl əkənlər 70%, 80% azalacaq.
Qeyd edək ki, Satılda bu il 18504 hektar ərazidə taxıl əkilib. Onun da 13054 hektarını buğda təşkil edir. 5450 hektar sahəyə isə arpa səpilib. Elnur Əlkbərov, Fərid Fəyazoğlu, Sabit Bilalov, ASTV xəbər. Lənkəran sakinlərində narahat edən məsələ var. Hamımız bilirik ki, balıq yeməkləri Cənub bölgəsinin mətbəxində xüsusi yer tutur. Əsasən də bayram süfrəsində balıqsız təsəvvür etmək mümkün deyil. Qarşıdan da axır çərşənbə və Novruz bayramı gəlir. Lənkəranlıların balıq yeməklərinə bu qədər önəm vermələri Xəzərin sahilində yaşamaları ilə də bağlıdır. Balıqçılıq lənkəranlıların ata-baba sənətidir. Bu ənənə indi də davam edir. Amma ov həmin ov, balıq da həmin o balıq deyil. Əməkdaşlarımız Pərvanə Əhmədqızı və Rövşən Məmmədov da çəkiliş zamanı buna şahid olublar. Balıqçıların ovdan qayıtmaq vaxtıdır. Sahildəkilər bir saatdan çoxdur ki, dənizin ləpədöyənində onları gözləyirlər. Budur, uzaqdan görünürlər. Dünəndən torlarını dənizdə quran balıqçılar artıq sahilə yanalırlar. Görəsən onların bugünkü ovu necə keçib, onlara yaxınlaşıb özlərindən soruşaq. Balıq yoxdur. Dənizdə balıq kəmləşib. Sən deyən balıq yoxdur. Bu gün nə zolam çıxarmışıq, 3 dənə ziya çıxarmışıq. Bu lavandır, ha, bu da ziyaddır, ha, bu da zolomdur. İndi ən çox hansı balıqlar çıxır, ziyad balığı, kütün balığı çıxır, yoxsa hansı balıq? Aprel ayında çox olur, kürü bıraxmaya gəlir. Baxın, bu balıq əsl yeməli balıqdır, çünki canı, qanı üstündədir də tərpənir. 30 ilin balıqçısı Rafiq Novruzov deyir ki, ovun az və ya çox olması hava şəraiti xüsusilə də küləklə bağlıdır. Bir qayda olaraq icazə verilən balıqları ovluyurlar, əsasən də qayıdış balıqlar. Qayıdış balıqlar yəni ki, bu Sevirdən gəlir, şimaldan, gəlir gedir Cənuba, İrana. İrandan ucu qayıdan vaxtı, ucu kürü bıraxan vaxtı olmur. Kürünü bıraxır, qayıdanda ucu bizdən gəlib keçir buradan, Azərbaycandan keçir. Torları ov üçün qaydaya salan, onları təmizləyən balıqçılarla da söhbətləşirik. Deyirlər ki, balıq çirkli tora dəymir. Çünki torun gözü bağlanır. Buna görə də onu hər dəfə yuyub təmizləmək lazımdır. Balıqçıların ən vacib silahı onların torlarıdır. Torlar da həmişə öz qaydasında olmalıdır. Yəni, baxın, bu torda yırtıq var. Deməli, bu tor, yəni dənizə atmağa, balıq tutmağa yararlı deyir. Uzun illərin balıqçısı olan Seydağa Ağayev deyir ki, indi dənizdə balıq azdır. Xüsusən fevral ayında balıq tamam tükənib. Ümumiyyətlə, indi balıqçılıqla çörək qazanmaq çox çətindir. Heç kim gəlmir işləməyə. Ona görə ki, həm ağır işdi, həm də balıq yoxdur, tükənib. İndi heç kim bu sahəyə, bu sənətə heç kim qol çəkmir. Mənim 61 yaşım var, mən 18 yaşında bu dənizdə işləyirəm. Mənim atam da balıqçı olub, babam da balıqçı olub. Balıqçılar dənizdə balıq qalmadığını deyirlər. Baxmayaraq ki, balığın ən bol dövrü elə indidir, mart-aprel ayları. Aprelin sonlarında torlar yığışdırılır. Çünki balıqlar kürü tökməyə başlayırlar ki, həmin dövrdə də balıq ovuna icazə verilmir. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Günel Habirqızı, Cavid İsmail, ASTV Xəbər. Bugün 10 mart Milli Teatr günüdür. Bu münasibətlə Füzuli Dövlət Dram Teatrı yeni tamaşa ilə sənətsevərlərin görüşünə gəlib. Nar Şirəsi adlanan səhnə əsəri haqqında daha ətraflı sujetimizdə. Nar Şirəsi tamaşası fiziki məhdudiyyətli insanların həyat sevgisi, həyat uğrunda mübarizəsindən bəhs edir. Tamaşaya gənc rejissor Nicat Mirzəzadə quruluş verib. Rəssamı Elnaz Balaşova, musiqi tərtibatçısı Sənan Sevindikzadədir. Rolları Sehran Xanlarov, Sevinç Məmmədova, İntizar Quliyeva, Emin Abışov, Nicat Süleymanzadə, Orxan Təvəkkülolu və başqaları ifa ediblər. Mən istədim ki, bu tamaşayla həm Milli Teatr günümüzdə teatrımıza bir töhfə verim və eyni zamanda fiziki qüsurlu insanların cəmiyyətə adaptasiya olunmasında, onların insanlar tərəfindən mənimsənilməsini ön plana çəkim və onları sevməyi, onlara dəstəyi aşılayım.
Müəllif Səbinə Haqverdiyeva naşir əsli piyesini rus dilində yazıb. Azərbaycan dilinə xalq artisti Vidadi Həsənov tərcümə edib. Tamaşanın o qədər təsirli, o qədər belə gərgin, emosional səhnələri var idi ki, düşünürəm mən də burada əyləşən insanların hər biri kimi olduqca belə həyəcanlı anlar keçirdi. Piyes ilk dəfədir səhnəyə qoyulur. Başına gəlir. Bu günləri Qarabağ müharibəsində, vətən müharibəsində qazi olunmuş qardaşlarımız var ki, onların da məhz bu diqqətə, bu qayğıya daim olaraq ehtiyacı var. Şübhəsiz ki, Nicat müəllimin rejissorluğu ilə hazırlanan bu tamaşa həm də bu cəmiyyətin bu istiqamətdə də insanların diqqətlə yanaşmasına yönəlmiş bir tamaşadır. Tamaşa abstrakt səhnə ilə başlayır. Sonradan sujet boyu hər bir tamaşaçı sanki özünü buralarda tapır. Bugünkü gündə cəmiyyətin istədiyi bir istiqamət, yəni cəmiyyətin lazım olan bir istiqamətdə getməsi üçün bir mesaj verir. Yəni, əgər cəmiyyət istəyərsə və çalışarsa, bir insanı həmi şikəst eləyə bilər, həm də cəmiyyət istəyərsə, bir insanı ayağa qaldıra bilər. İşğaldan azad edilən Füzuli şəhərinin yenidən qurulması layihəsində dram teatrı üçün də yer ayrılıb. Qarabağdakı digər şəhər və rayonlarda da teatrlar fəaliyyət göstərəcək. Həmin teatrlardan yeni tamaşalar arzusuyla Pərviz İmranoğlu, Elgün Qəmbərov, Günay Bünyadzadə, Ruslan Həsənov, AzTV Xəbər. Yanvarın 30-unda istifadəyə verilən Gəncə Dövlət Dram Teatrında isə təmirdən sonra ilk tamaşa nümayiş olunur. Həm tamaşa haqqında, həm də teatra gələn sənətsevərlərin təəssüratlarından əməkdaşımız Xaliq Qurbanlı danışacaq. Hər vaxtınız xeyir olsun. Xaliq, buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayırıq. Xatırladaq ki, biz hazırda Gəncə Dövlət Dram Teatrının yeni binasındayıq ki, bu bina ötən il ölkə prezidentinin Gəncəyə səfəri çərçivəsində açılışı olmuşdu və bu binada ilk dəfə olaraq Gəncə Dram Teatrının aktor heyəti tərəfindən tamaşa sərgilənir ilk dəfə olaraq. Xatırladaq ki, bugün həm də ölkəmizdə 10 mart teatr günüdür və bu münasibətlə bütün aktor heyətini biz ürəkdən təbrik edirik. Tamaşa ilə bağlı məlumat verim ki, artıq bir neçə dəqiqədən sonra hal-hazırda arxa fondan da görürsünüz ki, tamaşaçılar artıq zala gəlirlər. Zalın da tutumu xatırladım ki, 500 nəfərdir. Ümumilikdə tamaşa ilə bağlı bizə məlumatı Gəncə Dövlət Dram Teatrının direktoru Aqil Bəhramzadə məlumat verəcək. Xoş gördük Aqil müəllim, təbrik edirik sizi bu gün münasibətlə. Təşəkkür edirəm. Bildiyiniz kimi bugün 10 mart Milli Teatr günüdür, bayramımızdır. Bütün teatr sevərləri, teatrda çalışanların hamısını təbrik edirəm və bizim bayrama bugün bir bayramda qatılıb ölkə başçısı tərəfindən, cənab prezident tərəfindən bu cür gözəl yeni teatr binası inşa olunub, bizə verilib. Biz və tamaşaçılarımız çox sevinirik. Və bu yeni binada, yeni texnologiya ilə, müasir texnologiya ilə gözəl bir tamaşa hazırlamışıq. Bugün premyerasıdır Cavad xanın. Cavad xan tamaşasının müəllifi Nüşabə xanım Əsəd Məmmədlidir. Quruluşçu rejissoru, əməkdar incəsənət xadimi Əsgər Əsgərovdur. Rəssamı, quruluşçu rəssamı Mehdi müəllimdir. Və geyim üzrə rəssam Leyla xanım Əliyevadır. Tamaşa çox böyük zövqlə hazırlanıb və gördüyünüz kimi tamaşaçılarımız böyük rəğbətlə, böyük həvəslə gəliblər. Uzun müddətdir fasilə eləmişdik və köhnə binada tamaşalar verirdik, ancaq təzə binaya gəliş tam başqadır. Bu gözəlliyi, bu tamaşanı sizlərə də təqdim edirik və 2 saat gözəl vaxtınızı ayırın, mənəvi zövq alaq hamımız. Təşəkkür edirəm, sağ olun, çox sağ olun. Uğurlar, çox sağ olun, təşəkkür edirik. Xatırladaq ki, Cavad xan tarixi dramı artıq bir neçə dəqiqədən sonra nümayiş olunacaq və əsərdə Rus Çar İmperiyasına qarşı savaşan Azərbaycanın qəhrəman oğlu Cavad xanın həyat və yaradıcılığından bəhs edəcəkdir. Gəncədən bu qədər, buyurun, söz yenidən sizdədir. Çox sağ olun, Xaliq, təşəkkür edirik.
Və buraxılışımızın sonunda sabah olan hava məlumatını təqdim etmək istəyirik. Sabah hava rayonlarda əsasən yağıntılı olacaq. Dağlıq və dağətəyi rayonlarda hətta qar yağacağı ara bir. Bəzi yerlərdə intensiv olacağı da proqnozlaşdırılır. Bəzi yerlərdə duman da olacaq. Mülayim qərb küləyə əsəcək. Havanın temperaturuna gəlincə gecə 2-5 dərəcə, gündüz 6-10 dərəcə isti. Dağlarda isə gecə 5-10 dərəcə, gündüz 0-5 dərəcə şaxt olacaq. Region xəbərlərini izlədiniz. Bugünə təqdim edəcəklərimiz bu qədər idi. Efirimiz isə iqtisadiyyat xəbərləri davam etdirəcək. İzləməyi unutmayın. Salamat qalın.